Müsamimle. Belə olmur məsələ. O adam, bu adamın işi naçişeyi söhbəti olur. Ona, belə deyək də, heç kimə pul, necə deyim, boğazından çəkən adam olmadı. Söhbət necə oldu? Necə olacaq? İmkanı nəyə çatacaq? Buna çatacaq, hə, bax, buna çatacaq. Yəni, adamın, necə deyim, şeyindən çıxartırlar ki, varın imkanım belə deyildi, demək ki, mən onun imkanı çatdım. Mən dediyim ki, bax, belə deyil. Amma indiki məsələdən sonra, o yana bax, bu məsələdən sonra fikirləşir ki, mən onun uşağını əməliyyat edəcəyəm. Sən bax, özün necə fikirləşirsən? Mən, valla... Mən şəxsən qorxacağım, çünki əməliyyat məsələsi, əməliyyat elə bir şeydir ki, ürək deyilir, o da çıxmayan da bilər adam, ölə də bilər. Mən girərəm içindən sonra elə şey. Allah eləməsin, Allah eləməsin. Nəsə bir şey oldu, mən bugün başa düşürüm. Başa düşürüm. Bir şey oldu, nə deyəcək? Və birinci elə o gəlir, yenə də sizin yanına gəlir. Həkimə pul vermədik ki, uşağı öldürdü, məsəl üçün. Öyle de olmaz. Ben bilmem Allah olmaz. Sen bilirsen de öyle de olmaz. Onu ben başa düştüm. Ama orada yani o ehtiyat meselesi var. Ben ona girmem ama sen ol benim yerimde var. Ya sen beni davranır o senin. Girersen hele şey olacak. Her şeyi koyduk kırağa. Sen o adamla gelmemişsin bu saat. Yerimizi değiştik. Ben senden posta bir xayiş edeyim ki ben kişi kimi cevap verdim. Bak hele bir skandal bir şeyden sonra sen ameliyata rahat girersen. Rahat yok, buna da doymaya rahat sığınırız. Ne için de çok ağırdır? Ameliyatta da ürək dayanır kardeşim. Ürək saxlamaq lazımdır, o ameliyatı eləmək. Ürək saxlamaq çətin bir şeydir. Sən də saxlaya bilərsin, yeri gəlmişsin. Bir səniyə qoyur. Ama ürək təzdən yerini işlətmək, böyük məharət tələb edir, çox gəlizlik tələb edir. O da ucu çətin məsələdir. Allah eləməsin, olmadı belə xoddanmadı. Mən neyəcəm? Mən ona görə indi gələcək, orada olsun. Problem deyil. Mayənə olunur, mən qeydiyyatı alınacaq. Birinci üçün göndərişiz adı görəm, haradandır. Mən problem də aldı. Haradan aldı? Cəsur doktorluğu. Cəsur kimdir? Haradan da yəni? Mərkəzi xəstəxanası. Haradan? İnişli mərkəzi xəstəxanası. Ay, sağ ol, əhvəl, baxa, oradan mən problem də aldı. Mən onu qeydiyyatı alacaq. Xaricdən gələmərəm, adamlar gəlib əməliyyatı gəlir. Mən girmərəm, qardaşım, sən məni düzgün başa düşün. Mən onu qeydiyyətə götürəcəm, ona sözü, qətən daşımızda heç bir problem yox. Amma ən deyim ki, onu mən əməliyyat edim, yox, oldu, mən qorxuram. Kimi də yalnız deyirsə, mən onu sənə deyim. Yəni, bu səmimi mən səndən danışıram. Mən əməliyyatə bilə, o skandal adamı mən girmək qorxuram, qardaşım. Allah eləməsin, uşaqdır, hər şey başa düşər. Mən anlayıram. Sən də mən gözümdən başa düşəm ki, sən fikirləşən adamsın. Sən də anlayırsan ki, heç bir həkim istəməz ki, əlində kim bu yüksə uşaqlı ölür. Mümkün olan şey görür. Mən onun özündən zəhrəmə getdim, mən uşağına gedərim mənə. Amma Allah eləməsin, mən o əməliyyatdır. Şeyin, məndə onun adı. Petrovskinin əlinə bir dənə insmar gelmişdi. Patlı insmar, ondan ölmüşdü. Qabiliyyətdən. Yəni, hər şey olur da, qardaş. Əməliyyatdır, belə olmaz, belə olur. Mən qorxuram. Necə eləyir? Mən onu qeydiyyatı alacaq, tam gözünüz. Qeydiyyatı alacaq, bizə mütəmadi olaraq xaricdən həkimlər gəlirlər. Çağırır, daha doğrusu, xaricdən həkimlər. Eləsin. Onlar gəlməsin, uşaq gedişər. Mən eləməyəcəm, nə istəyirsən? Lap neyiniysen öder, ben mecbur hiç kim, ben korkarım, başa düştüğün sen kardeş. Kim ben? Ya, bu bir şeyden kabak olamayacaktı, zeyreciydi, zeyreciydi. O bir şeyden kabak, bu böyle skandal sohbeti yok idi ama. Böyle əclaflıq sohbetleri yok idi ama, ben bilmedim ki bu böyle əclaf adamdır. O başka sohbet. Bu, bura bu gelmiyor, bunun kardeşi gelir, ben bilen. Ben bilmiyorum. Yok, bu özü gelmiyor, bunun kardeşi gelir. Kardeşi uşağın əmsi kimdi? Hı, əmsi, yok, atasıdır. Atasıdır, əmsi gelmişti. Əmsi gelmişti. Özür, yani deyim ki, nəsə məndən narazı getdi burdan, yox, mən narazı getdi. Amma belə cavab söhbətlər tutur, qardaş. Mən, yenə də deyirəm, mən sənə bax, kişi kimi izah elədim, qorxduğum şeyin. Yox, indi mən də səhv düşünürəm, siz də mərtəniz başaqsın. Mən burada, rayonda, Qəfil Məlinin yanında idim, başaqsın və sənəsini qalaqsın. Gördüm, mən qalıq əsiriyəsi, bu 10 yıldır, bir yanıqdır, nə arzalıq, nə olur? Dedələr, kılım yoxdur, uşağına fəsirəmin, 15 gün
veya 15 gün içinde atacağım. Yani. Şimdi ne yapacağım 15 gün içinde? Ben sana 5 tane kitap gösteririm ki o gün sonra 15 gün sonra diyor. Ya 15 gün sonra yani burada diyelim ki ikisi ilim gelenen ikisi üçü dördü olacak hacim sonra gelecek. Ya gelecek. Evet, ben götürmeyeceğim. Kardeşim ben öyle tutsana ben götürmeyeceğim. Götürmeyeceğim. Mesela ben başını ve benim söhbette gel ne bileyim cahsul mellimi yanına, gel kuantes mellimi yanına. Ben götürmeyeceğim. Uşağa mesela olsa ne cahsul mellim ona şeyleye, ben değil de ona cevap pek olmayacağım. Ne cahsul mellimin aldı anlamayacağım. Ne de bir şey olmayacağım. O zaman beni hiçbir şeyden, hele ortada bir şey yoktu ben böyle şeylerde. Yani ben hiç öyle şey giremem. Bak yine de sana diyorum kardeş. Bak ben sen yerli ki ben senliyorsam o derdeden inanırsın. Ben sadece olarak bak böyle bir skandal söylesem de istemiyorum kardeş. Bak istemiyorum. Bir sene gelip, ben böyle, gel sen de gelip satsak satılar. Gel hadi o kardeş ben istemiyorum. Eylem bu. Başka adam olamıyor o sizden. Yok başka adam olamıyor. Ben de korkuyorum. Tam da neyini yapar o sıfiyen hazırlıyor, ne? Oradan bir alas kılsın. Ne diyor be? Bir alas ne olacak? Bir hediyat alacaktım diye. Haricden hekimler geldi. Bakalım, götürsünler gelsin. Bu bir, daha başkası da var. Başka yol da var, onu da ben diyelim. Müracaat edeceksiniz, komisyaya. Komisyanın başında da durup Reşat Mahmud'u. Gideceksin Reşat'ın yanına, Reşat emniyeci. Bu gayri adı bir şey yok. Ama böyle alınan şey değil kardeşim. Ben seninle gelin vuruşum, dalaşım var. Ben sonra sen deyim ki yoksa. Dünya da evvel diyor ki ben yani bu işe demiyorum. Hala baş koşmamışım. Yani ben de o işe baş koşacağım. Görün bak o sözler ağzından çıkıyor. Kim onu sübüt edeceği? Niye şerbetten yapılıyor? O da olmasa deli diyor diyor. Dolaşlar. Deli dolar. Deli adam öyle söz diyor. Yani o olmasa. Yani adam öyle söz demiyor. Deli de diyor. Yani değil mi? Çok şey diyor. Deli. Olmasayla elini geçeneceğiz ya ülkede dağışta, olmasa. Yok, eko var mı? Her şey. Karizden gelen açımlar buraya geldi de. Tenzile. Basit sandım. Müşri Şahin. Alada telefon ver mi? Muharri. 385. 385. 11. Bakın sizin ne? Tamam. Şimdi bu ameliyat uzun seçim yoksa sadı buyurun. Ha şimdi olamıyor ameliyat. Değil mi ben nasıl söylemiyorum bu. Neredesin saatlerde? Avrupa'yı. Nasıl şu an geliyor kaldı?
Pakistan hakimler gelecek yakınlarda. Hemen o vak size zeng olacak Serhan abi tarafından. Öleceksiniz. Olmaz. Sizlere mi düşünüyorsunuz? Ben de geldim ben. Ozan. Çok sağ ol. Buyurun. Çok teşekkür ederim. Kardeşe izlerim ben. Ehtiyat ediyorum. Söylemekten de yaptım. Korkulam. Allah emanet. Bu yürek. Yürek ameliyatları. Yürek ameliyatında ölüm ihtimali olur. Yürek ameliyatında Allah emanet. Her bir şey olabilir. Yani belə de olabilir, belə de olabilir. Her şey mümkün. Olmaz belə, sən birinci sən deyəcəksən ki, həkim akıl dönmədim deyə uşaqdır. Yəni, mən belə şeylərə, sən mənim qorsa düzgün başa düşür, ama mən qardaşa bayaq izahilərdə bulmaq. Həkim, mən qorsam sizin yanıza gəlməzdim, mən sizin salat uzak... Mən qorxuram, mən qardaş demirəm sən qorxursan, sən qorxmursan, mən qorxuram. Zor yolda, bizim yerde mi? Ne oluyor? Ben sadece olarak ne oluyor? Ne yapıyoruz? Şimdi daha mı özür dilerim? O da şehir adamı. Özür dilerim. Ben meseleler mi Tabi bu uşaq hastadır, bir yaşı var. İndi yaxşı, bunlar da Səhiyyə Nazirliyinə müraciət edib ki, yəni bizim imkanımız yoxdur, kömək edirdim, uşaq apellyasiya olunsun, əməliyyat olunsun. İndi yaxşı, bundan qabaq çəkmirdiniz, qorxmurdunuz ki, apellyasiya girərsiniz, belə olar, belə olar. Eyni şey var bu. Qorxu var, hər şey də var, o risk də var, qorxu da var. Mən sənin 100% razıyam. Siz burada buna görə eləmişsiniz, yəni burada mətbuatda gedib bu iş ona görə. Ay, sonunda mən bunu istəmirəm, başqa söhbətlərə mən... Başa düşürsən qardaşım, bax, yenə də sizə deyirəm, mən sizinlə bu deyirəm, səmimi danışıram, istəyirsən, nə bilim, necə qəbul elə, istəyirsən, mən tam səmimi sizinlə bu deyirəm, danışıram. Və tam heç bir o yana bu yana çəkmədən, yəqin ki, bunu inanırsan. Bax, əməliyyətə girməkdən qabaq, onsuz da valideynindən razılıq kağıdı aldım. Yəni, razılıq kağıdı olmadan heç bir cərrah əməliyyətə girmiyor, mümkün deyil. Belə də razılıq kağıdı alacaq, belə də razılıq kağıdı alacaq. Allah'ın işi deyə onu da mən başa düşürəm. Yəni, iş olanda olur. Ola bilər ki, bir problem oldu,